günleri Kaspiyan Agro sergisinin açılış günüdür. Artık ikinci ildir ki sergide iştirak edirik. Şirketimiz pazarda 2 il fəaliyyəti dövrü ərzində 200-dən çox satış nöqtəsi vasitəsilə Azərbaycan fermerlərinə xidmət göstərir. Şirketimizin eyni zamanda sərgidə iştirak etməsi bizim gördüyümüz işləri göstərilməsi və hər hansı bir yeniliklərimiz varsa onları fermerlərlə sərgidə bölüşməyimiz üçün imkandır, bir platformadır. Mineral gübrələr, toxumlar, pestisitlər olması ilə bərabər eyni zamanda pambıqçılığın inkişafında da öz töhfəmizi verməkdəyik. Biz hal-hazırda yüksək məhsuldarlığı və seçilən Türkiyənin May Toxum firmasının toxumlarını gətirib təqdim eləmişik. Eyni zamanda qarğıbağlı toxumları da burada var. Məqsəd bizim fermerlərə daha məhsuldar toxum növlərini təqdim etməkdir və onların məhsuldarlığında öz töhfəmizi verməkdir. Gübrə Az şirkəti ümumiyyətlə bir çox şirkətlərlə fəaliyyət göstərir. Bizim məhsul çeşidimiz 100-dən çox çeşidi əhatə edir. Müxtəlif ölkələrin şirkətləri ilə, beynəlxalq transmilli şirkətlərlə əməkdaşlıq edirik.